Türkiyənin Marmaris şəhərinin Aksaz dəniz bazasında keçirilən hərbi dəniz qüvvələrinin dəniz xüsusi taburlarının sualtı hücum və sualtı müdafiə bölmələri ilə Türkiyə hərbi dəniz qüvvələrinin xüsusi təyinatlı bölmələrinin birgə təlimi başa çatıb. Müdafiə Nazirliyindən bildirilir ki, təlimdə iki qardaş ölkənin xüsusi təyinatlı bölmələri quru və dəniz taktikalarının işlənməsi, partlamamış döyüş sursatlarının və dəniz minalarının axtarışı, eləcə də məhv edilməsi üzrə tapşırıqları icra edib. Qarşıya qoyulan bütün tapşırıqlar uğurla yerinə yetirilib.